Yəqin ki, ordunun qüdrəti artdıqca onun əsasını qoyanların xatirəsinə də ehtiram göstərilməlidir. Ordunun 96 il əvvəl qurmuş generallarımızın xatirəsinin əbədiləşdirilməsi ilə bağlı aynısını qaldırdığı məsələ yenidən gündəmə gəlir. Keçən bir ildən artıq müddətdə çox təəssüf ki, heç bir irəliləyiş müşahidə olunmayıb. Əməkdaşımız Aytən Abdullovanın bugün apardığı müşahidələrin nəticəsi isə daha dəhşətlidir. Məlum olub ki, ordu qurucularımızın xatirəsinin əbədiləşdirilməsi istiqamətində heç bir iş görülməməsi bir tərəfə, nə məzarı olan generalları, nə də qəhrəmanlığının nümunə göstərdiyimiz Mübariz İbrahimov kimi şəhidlərimizi yada salan olub. Filosoflardan biri deyib ki, dövlətin ordusu milləti ilə vətə təşkil etməlidir. Məncə, bizim ordumuz millətimizlə vətə təşkil edə bilib. Hələ 96 il öncə ordunu yaradan, formalaşdıran millətimizin nümayəndələri illərlə onun güclənməsinə nail olublar. Məhz bu səbəbdən Silahlı Qüvvələr günündə Azərbaycan ordusunun yaranmasında birbaşa əməyi olan generallarımızın məzarını ziyarət etməyə bilməzdik. Ordu gününüz mübarək, ruhunuz şad olsun. Zaman-zaman ordu qurucularının xatirəsinin əbədiləşdirilməsi müzakirə mövzusu olsa da bu istiqamətdə konkret heç bir addım atılmadı. Baxmayaraq ki, onların hər birinin Azərbaycanın müstəqilliyi qarşısında ordu quruculuğunda tarixi rolu olub. Bax, heç olmasa 4-5 generalımıza burada şəhid kimi simvolik qəbir baştaş qoymaq olar. Mən onu təklif eləmişəm. Hələ bir il əvvəl ANES generalların adının əbədiləşdirilməsi məsələsini gündəmə gətirəndən sonra Səməd bəy Mehmandarov və Əliağa Şıxlinskinin məzar üstünün, eləcə də 12 generalın şərəfinə abidənin qoyulması üçün heykəltaraşların konkret təklifi olsa da, onlara da bu işi reallaşdırmaq üçün göstəriş verilmədi. Adına parklar da salmaq olar, bağlar da eləmək olar və bunların hərəsinə öz individual münasibətimizi bildirilməliyik. Təəssüf ki, ordumuzu qurub yaradanlar Silahlı Qüvvələrin yaranma günündə də diqqətdən kənarda qaldı. Generallarımızla bağlı nə tədbir keçirildi, nə də ki, məzarları, abidələri ziyarət edildi. Bugün generallarımızın, ümumiyyətlə hərb tariximizdə iz qoymuş şəxslərdən bəzisinin məzarına baş çəksək də, onların kimsə tərəfindən yada salındığının şahidi olmadıq. Məzarların üzərində bir cüt qərənfili görmədik. Azərbaycan ordusunu yaradan general Əliağa Şıxlinskinin məzarından başlayan ziyarətimiz, İkinci Dünya Müharibəsində göstərdiyi qəhrəmanlıqlarla ordumuzu formalaşdıran general Həzəslanovun abidəsini ziyarətdə davam etdi. Son illər qəhrəmanlığı ilə ad çıxaran Mübariz İbrahimov və onun cəbhə yoldaşı Fərid Əhmədovun da məzarlarını kimsə ziyarət etməmişdi. Baxmayaraq ki, onlar vətənə olan borclarını canlarından keçməklə ödəyiblər.